İsrail hərbi hava qüvvələri Hizbullahın mövqelərinə onlarla avia zərbələr indirib. Hücum nəticəsində azı 100 nəfər ölüb, 400-dən çox yaralı var. Bu barədə məlumatı Livanın Səhiyyə Nazirliyi yayıb. Yaralı sayı çox olduğundan ölü sayının artacağı istisna edilmir. Bildirilib ki, İsrailin raket zərbələrindən ən çox Livanın Habbu şəhəri və ölkənin cənub əraziləri zərər çəkib. Qeyd edək ki, bu avia zərbələr və ya İsrailin müdafiə naziri Yoav Gallantın dili ilə desək, antiterror əməliyyatları gözlənilən idi. Xatırladaq ki, sentyabrın 23-ü səhər saatlarında İsrail ordusu mülki şəxslərə Hizbullahın silah saxlamaq üçün istifadə etdiyi yerlərdən uzaqlaşmaları barədə xəbərdarlıq edib.